Rusiyada müxaliflər yenidən etiraz aksiyaları keçirirlər. Bakı vaxtı ilə saat 10 radələrindən başlayaraq 30-dan çox şəhərdə aksiyalar baş tutur. Etirazçılar müxalif lider Navalny'nin azadlığa buraxılmasını tələb edir. Rusiya Daxili İşlər Nazirliyi isə bu etirazların qanunsuz olduğunu bildirərək artıq 260-a yaxın etirazçını həbs edib. Etirazlar saat fərqinə görə hələ ki ölkənin şərqi və mərkəzi vilayətlərində keçirilir. Moskova və Sankt-Peterburqda isə bir neçə saat sonra etirazların başlayacağı gözlənilir. Artıq Moskvada bir neçə metro stansiya, mərkəzi küçələrə gedən yollar və mərkəzi meydan yaxınlığında yerləşən bütün restoran və ictimai yaşı obyektləri polislər tərəfindən bağlanıb. Стенка на стенку. Давай, гаишник, судья, гаишник, делай отставку. Так его что, поломи. Протестанты вышли без палок. Мы сейчас тоже тут наснимаем, я сказал, вы что тут, блядь, на верхотуре-то подсели. О-о-о, орут ли что-то сейчас, смотри, смотри, как учили. Стоят ведь, блядь. На-ка, на. О, за место, посмотри, что. Варяем, бьют, ёпта. Бьют. Опа, на забор, сейчас прикинь, кто-то еще пострадает. А и так крик не жуть. Да, да, да. Маленько. Маленько-то бьют, конечно, как. Смотри, лупит, лупит, ёпта. Ага, тише, он тише. Ты не ори, не ори, пока мы тут снимаем. А то нас отлупят, да? Нет, а то запалят нас, мы снимаем, все видно. Давай,